Haradasınız ha siz? Mən gəlmişəm, mən buradayım ha. Neçə nəfərsiniz? 15 nəfər. Mən tək gəlmişəm, mən gəlin ha, buradayım, gözləyirəm sizi. 15 nəfərə mən nə edəcəm? Qoy Natiqə zəng edim, o gəlsin, kömək eləsin. Hə, Ali, eşitirəm Ali'yələr. Natiq, haradasın, hə, Natiq? Nə olur Ali'yələr, problemim var. Problemim var, sənin eləyəkdən, Ali. Hə, problemim var, söhbətim düşür. Problemim var, madenən həll eləyim, tamam? Hə, qaqa, bayaqdan telefonda qırışıq gəlirlər, mən gəlmişəm, burada gözləyəm onları. Mən olan yerdə sənin söhbətimə kim gəlirlər, Ali, başa düşmədim. Natiq, bilsən, 15 nəfərdirlər, 15 nəfər gəlirlər, bəlkə hələ 20 nəfər gəlir. Eş, nəqal, evdəyəm, mənə problemini həll edəcək bir dənə çay çək. Qaqa, biraz da vicdan alım gətirin mi çayla içməyə?